Salam yoldaşlar. Deməli bu videoda biz vektorlar və koordinatlar metodunun ikinci bölməsi olan düz xəttin tənliyi və düz xətlərin qarşılıqlı vəziyyəti testlərinə baxacağıq. Testin izahından öncə deyim ki, dərsə yazılmaq isteyenlər varsa, istəyər onlayn formada, istərsə də yəni formada, videonun aşağısında qeyd olunan nömrə ilə əlaqə saxlaya bilə də. Birincisi, düz xətlərdən hansı y = -3x^2 yəni xəttinə paraleldir? Biz bunu funksiyalar və qrafiklər dərsinin izahında da belmişik e, və hətta bu dərs icraında da bunu bilməlisiz. İki xətti funksiya təbii ki bu xətti funksiyada kx + b formasındadır. y = k1x + b1 funksiyası ilə y = k2x + b2 funksiyası o zaman parallel olar ki, k1 = k2 şərti ödənsin. Yəni iki fun e, xətti funksiyanın bucaq əmsalları, yəni e, sadə dildə desək e, k-ları bərabərdirsə, o zaman deyirlər ki, bu xətti funksiyalar parallel. Bunun kəsi nədir? -3. O zaman baxırsan variantlarda hansının kəsi -3'dür? B bəndi. Deməli B bəndindəki funksiya funksiya paralel. Eyni ilə 2 nömrəli sualda həmin qayda ilə baxaq 3 nömrəli suala. Düz xətlərdən hansı e, dadods 3-də deyir ki, koordinat başlanğıcından keçən və bu xəttə paralel olan düz xəttin tənliyini tap. Deməli koordinat başlanğıc ümumiyyətlə xətti funksiya nə formasında idi? Bizim üçün kx + b formasını seçmişdik. Bu cəhə misalda tənlik koordinat başlanğıcından keçmək üçün x-ə 0 verdikdə y 0 alınır. Yəni y-nin yerinə 0 qoysan, x-in yerinə 0 qoysan, k * 0 + b 0 = 0 + b. Burdan çıxıq ki b 0 olmalıdır. Yəni koordinat başlanğıcından keçirsə y = kx formasında olmalıdır. Ümumiyyətlə biz e, yenə yəni, funksiya mövzusunda demişdik ki, e, hər hansı funksiya qrafiki koordinat başlanğıcına keçirsə, o zaman həmin funksiyanın sərbəst ədədi 0-a bərabər olmalıdır və sərbəst ədədi b-ni 0 götürdük v bu funksiyaya paralel olması üçün k-lar bərabər olmalıdır. Bunun k-si nədir? -1. O zaman bunun k-si də -1 olmalıdır. Olur ki, y = -1x. 3də y = -1x, o da olur c bəndə. Eyni ilə 4 nömrəli sual həmin qaydı ilə baxaq 5 nömrəli suala ax + by = ab düz xəttdir. Deməli ax + by = ab düz xəttdir. O x oxu ilə 45 dərəcəli bucaq əmələ gətirirsə b/a-nı tapın. Gəl bunu xətti e, bucaq əmsalı formaya gətirək. by = -ax + ab. Yəni ax-i sol tərəfə atdım. Hər tərəfi b-yə bölsəm y = -a/b + sin. a/b-ni b-yə böldüm. a. a/b böl x hətta f b-yə böləndə a böl / b x b-yə böldüm a qaldı. Beləliklə k-sı da dostu bucaq 45 dərəcədir. Biz də demişdik ki, xətti funksiyanın k-sı bərabərdir ox oxu ilə ə, üç, bərabə, müsbət istiqamətdə əmələ gələn bucağın tangensi, yəni tangens alfa. Belə elə bu k bərabər olmalıdır tangens 45 dərəcəyə. Tangens 45 dərəcə, dərəcə 1-dir. Bunun k-sı isə -a/b-dir. Demək ki, -a/b 1-dir. O zaman hər tərəfi -1-ə vursam a/b özü -1-ə bərabər olar. Bizdən isə b/a-nı soruşur, bunun tərsinı soruşur. -1-in tərsi də yenidən -1-dir. 5 doğru cavab. A bə. 5-dən sonra 6 nömrəli sual həmin məntiqlə həll olunacaq. Baxırıq 7 nömrəli suala. Bu düz xəttin bucaq əmsalını soruşur bizdən. 4x + 3y = 7. Gəl əvvəl 3y-ni tapaq. 3y nədir? 7 Çıx, -4x y-ni tapaq. Bunun üçün hər tərəfi 3-ə bölək. y = 3/7 - 3/4x. Burdakı x-in əmsalına biz k deyirik. -3/4 bunun k-sı olur. 7-də olur doğru cavab A bəndi. 8 həmən məntiqlə baxaq 9 nömrəli suala. Deməli. Koordinat müstəvisində B nöqtəsindən keçirilmiş düz xəttin tənliyi hansıdır? Bu xətti funksiya olduğundan, düz xəttli olduğundan buna y bərabərdir kx kimi baxa bilərsən. kx kimi baxa bilərsən, yəni kx üstə b kimi baxa bilərsən. Və belə deyək y bərabərdir kx üstə b kimi baxa bilərsən. Lakin burada K-nın mənası var idi. Əslində ə, bu hardan gəlirdi? AX + BY + C = 0. O zaman BY nə idi burdan? Ə, deyək ki AX - C - X. Sonra hər tərəfi də B-yə böləndə Y = -A/B X - C/B. Yəni əslində buradan gəlirdi. Yəni mən bir dəfə bunu göstərəcəm, hər dəfə daha bundan istifadə etməyəcəksən. Belə deyək Demək ki, k əslində ümumi, ümün bu, buna biz deyirik ümumi düz xəttləri ailəsinin tənliyi ax + by = 0. k budur əslində -a/b-dir. E, və tangens 90 dərəcə. Çünki ox oxu da e, müsbət istiqamətdə 90 dərəcəli bucaq əməliyyətidir. Biz də bilirik ki, tangens 90 dərəcədə təyin olunmub. Daha doğrusu, e, əsas eyniliklərdən trigonometriya dərsinə tangens 90 dərəcədə e, belə deyək o y-ni kəsdiyi nöqtə y olmalı idi. O y oxunu harda kəsirdisə, həmin qiymətə biz tangens deyirdik. Lakin tangens 90-da o y oxu ilə kəsişmir, uzanır. Yəni sonsuzluq kimi başa düşürsən. Sonsuzluq kimi ə, başa düşdüyünə görə, nəyə böləndə k belə çıxır sonsuzluq olur da, yəni limit mənasında. Nəyə böləndə sonsuzluq ola bilər? Bizə sıfıra böləndə deyirdi ki, limit mənasında sonsuzluğa bərabərdir. Demək ki, b 0-dır. Tamam? O zaman b-ni 0-cı ötürsəm, v 0 götürsəm olacaq ax üstəsə bərabərdir 0 və buradan nə çıxacaq x bərabərdir -c/a və c də a da hər hansı bir həqiqi ədəddir o zaman x bərabərdir hər hansı bir həqiqi ədədir hər hansı bir t demək ki x bərabərdir t formasında olan xətlər oy oxuna paralel olan düz xəttin tənliyi Yəni x = 3 xəttdir, x = 8 xəttdir, -5 xəttdir, 2 xəttdir və s. Bu nöqtədən x-i nədir? Mənfi -1. Deməli bu nə xəttdir? x = -1 xəttdir. Daha hər dəfə bu prosesi yerinə yetirmisən. Bir mənalı olaraq indi o x-a da paralel olan da k-nı tən hesabını 180-ə və ya yani 0-a bərabərə istəyəcək və heç ə, bir mənalı olaraq bir dəfə yadda saxlayırıq ki, o y oxuna parallel olan düz xəttə x = a xəttidir. Bittidir, bununla da söhbət bağlandı. x = Mənə tibir xəttdir, 9-da olur cavab C bəndi. Onda da yenə həmin prosesdir. X bərabərdir belə deyək. X-in adı 1. X bərabərdir 1 xəttdir. O olacaq. Keçək indi 11-ə. Bu dəfə isə həmin prosesin tərsi. Bu dəfə o x oxuna paralleldir. Bucaq paralleldir, 0 dərəcə və ya 180 dərəcə ötürə bilərsən. O da 0-a bərabərdir. O y oxuna, yəni o x oxuna parallel olduqda isə y bərabərdir a xətti olur. İndi həmin nöqtənin belədir. Həmin nöqtənin y-ına baxaq. Bu nöqtənin y-ı nədir? -4. Deməli y = 4, y -4 xəttidir 11-də oldu V(e). Baxaq 13 nömrəli suala. K hansı qiymətlərində düz xətlərə paraleldir? Cəvvəlcə bunları bucaq əmsallı tənliyə gətirək. Çünki biz düz xətlərin paralellik əlamətini bucaq əmsallı tənlikdə qeyd etmişdik. y = 3 - 2x xəttidir budur. İndi bu xətti quraq k y bərabərdir 7 - 9x hər tərəfi k-ya bölsəm 7 böl y bərabər 7 böl k - 9 böl k x bunun k-sı -si nədir Mənfi -9 böl k bunun k-sı -si nədir Mənfi -2 paralel olmalarına görə mənfi -2 -9/k-ya bərabərdir. O zaman çarpazna vursam 2k = 9, k = 9/2-yə böldüm, 4.5. 13-də oldu 4.5 cavab b) bəndə 13-dən sonra. 14 həmin məntiqə əsaslanır. Baxaq 15 nömrəli suala. 15-də deyici düz xəttin ordinat oxu ilə, ordinat oxu da o y oxu idi. Ordinat oxu ilə kəsişmə nöqtəsinin koordinatlarını tap. Biz də birmənalı olaraq funksiya və qrafiklər dərsinə qeyd etmişdik ki, düz funksiyanın ordinat oxu ilə, yəni belə deyək də, o y oxu ilə kəsişməsindən danışanda x-a 0 verməli idin. O x oxu ilə kəsişməsindən danışanda y-a 0 verməli idin. Burda o y ilə kəsişmədən danışdıqda x-a 0 verirsən. Ə, deməli 15-də funksiyanın z x - y^4 = b x - y^4 = 0 indi ordinat oy ilə deyir x = 0 0 qoydum bura 0 - y^4 = 0 0^4 4, 4 - y = 0 y = 4 yəni x-ı 0 y-ı 4 x-ı 0 y-ı 4 15 də oldu doğru cavab a bəndində indi həmin məntiqdən bu dəfə Absis oxu ilə, yəni o x oxu ilə kəsişmə nöqtədən söhbət gedirsə, y-a 0 verəcəksən. Yəni 16-da vəziyyət necə olacaq? 2x + 3y. 2x + 3y - 8 = 0. Buna 0 versəm getdi. Qaldı 2x - 8 = 0. 2x = 8. x = 4. Yəni x-i 4-dür, y-i 0-dır. 4-dür, 0-dır. 16-ya doğru cavab olur A bəndi. 10-dan sonra keçək digər səhifəyə. E, gəlir 17 nömrəli sual. A-nın hansı qiymətində düz xəttin qrafiki ordinat oxunu kəsmir? İndi. Ordinat oxunu kəsməməyi üçün düz xətt OY oxuna OY oxuna paralel olması idi. Biz də bayaq nə dedik ki? Dedik ki, bu x bərabər a formasında olanda e, ordinat oxuna e, belə deyək, paralel olacaq. Yəni x üstdə y bərabərdir 5. x bərabərdir bir ədəd olmalıdı. Yəni bu y-nin aslı olmamalıdı. O zaman a 0 olmalıdı ki y etsin. Deməli a bərabərdir 0 olanda bu olmur. Qalır x bərabərdir 5. O da OY-a paraleldir. Nəcədə onu kəsmir? 17 oldu C bəndi. İndi baxaq ə, 18 nömrəli suala. Deməli bu düz xətt və koordinat oxlarının əmələ gətirdiyi üçbucağın perimetrin tapın. Ə e, təbii ki, bunun digər birinci qrafikin quraq. Qrafikin qurmaqda nə ilə məmnəsən? O x oxu ilə və o y qohan kəsişmə nöqtəsini tapıb birləşdirsən kifayətdir. Çünki iki nöqtədən keçən düz xəttdir. Bu üstündəki iki nöqtəni birləşdirib e, birləşdirmək kifayətdir. O x ilə kəsişməni tapaq. O zaman y = 0 qeyd edəliyik. y = 0 olsa 4x - 24 = 0dır. 4x - 24 = 0dır. Yəni 4x 24dır. Yəni x = 6dır. Yəni x = 6dır, y = 0dır. x = 6dır, y = 0dır. Bir nöqtə bu. İndi o x ilə kəsişməni, o x-nı tapdıq. İndi o y ilə kəsişməni tapaq. x = 0 qeyd edəliyik. x 0 olarsa 3y 3y - 24 = 0dır. Aydındır? y də 8dır, də. 24-dür. Y 8-dir. Yəni x 0, y 8. x 0, y 8. Bu nöqtələrdən keçir birləşdirdim. Bu funksiyanın qrafiki oldu bu formada. E, burada yaranan üçbucağın perimetrini məndən soruşur. Bu təbii ki düzbucaqlı üçbucaqdır, çünki koordinat e, başlanğıcı onun bir təpəsidir, düzbucaqlıdır. Burdan bura 8-dir, burdan bura 6 vahiddir. Pifaqor teoreminə görə bura 10-dur. Perimetr 8 + 6 + 14 + 10 24. 18-də oldu 24 ə doğru cavab 7. Deməli 19 nömrəli sual ə, həmin məntiqlə həll olunacaq. Baxaq indi 20 nömrəli suala. 2 nöqtədən keçən düz xəttin tənliyi. Əslində ə, düz xəttin tənliyi kx + b formasında verildiyini görə kx üstə b-yə gətirib bunu bir, bir dəfə bunu qoyub sistemi həll edib k-ni və b-ni tapmaq olar. Yəni bu birsul. Amma iki nöqtədən keçən düz xəttin tənliyinin daha sürətli yadda qalması üçün belə də yaza bilərik. Belə deyək, x1, y1 və x2, y2 nöqtələrindən keçən düz xəttin tənliyini bu formada. X-dan götürürsən, ürəyin hansı x1 istəyir? Bunu yoxsa bunu? Fərqi yox. Çıxırsan digər x-dan da də həmin x-i çıxırsan. x1 çıx, - x2 - x1. Yəni x - x1, x2 - x1 İndi bərabərdir y-dan çıxırsan, öyrə, bu, nö nöqtənin çıxırsan bu nöqtənin x-i çıxmırsansa bu nöqtənin y-ını çıxmalsan və digər nöqtənin y-ından da həmin nöqtənin y-ını çıxmalsan. Bu bir düsturdur. Bunu iki nöqtədən keçən düz xəttin tənliyini qurmağın daha ə, ə, əlverişli üsulu. x - x1, x2 - x1, y - y1, y2 - y1. İndi gətirib onları qeydi alaq. x-im nədir? Heç nə. x dəyişən e, deyormus, belə deyək də dəyəşəmiz olacaq çıxılsın x1 bunu götürdüm bu üstə 1 olur bunun x-ından 1-dən çıxıram bu mənfi 1 o üstə 1 olur sonra y-dan çıxıram bu y-nin 1i bu 1i y-dan çıxıram bu y-nin mənfi 1-dən çıxıram biri nəticədə x üstə 1/2 y-1 böl mənfi 2 çarpazla vursam nə olacaq ə beləlik. Çarpazdan vurmuyuq. Hər tərəfdə 2 var. Atdım, getdi. Oldu x üzeri 1. Burada bir də mənfi qaldı axı. Bunun işarəsini dəyişdim. Y oldu mənfi y, mənfi 1 oldu, müsbət 1. Bir. 1-lər də getdi. Oldu x üstə y bərabərdir 0. X üstə y bərabərdir 0. E, Beləliklə 20-də oldu doğru cavab. Sonra, e bəndi. 20-dən sonra 21 nömrəli sualda həmin qayda iləmdir. Baxırıq indi 22 nömrəli suala. Deməli, 22 nömrəli sualda deyir ki, bu düz xətt ox ilə parallel. Bayaq da qeyd etdik ki, ox ilə paralel olması üçün y = a formasında olmalıdır. Yəni x-dan asdı olan hədd olmamalıdır. x nədir? x nəmisandır? a. Deməli, a sıfır olmalıdır. a 0 digərləri 0-dan fərqli olmalıdır da, çünki y = bir ədəd yaransın. Və belə deyək Əslində 0-a bərabər ola bilən, CD 0-a bərabər ola bilər. Məsələn, y = 0 və ya x = 0 bu apsis oxunu və ordinat oxunu verir. Sadəcə bərabər olmayə bilər. Yəni ə, amma əsas odur ki, bu y-dan asılı olan 0 olmasın. x-dan asılı olan 0 olsun. Onda uyğun gələn bir də B bəndidir. E, 24-də isə deyir koordinat başlanğıcından keçsin. Koordinat başlanğıcından keçmək bir məna ilə olaraq sərbəst əyrinin 0 olması deməydi. Yəni sərbəslədin 0 olması bizə lazımdır. Ona görə c0 olmalıdır, dicəllər 0 olmasın. Çünki əgər dicəllər 0 olarsa, yenə də ya o y oxa paralel olacaq ya da o x oxuna. İndi 24-ə dediyi, 25-də koordinat parçasını kəsməsi sərbəslə sıfırdan fərqli olmalıdır. Bu da həmin məntiqə uyğundur. Baxıram 26 nömrəli suala. Bu nöqtədən keçən bu düz xəttə paralel olan düz xəttin tənliyini qurun. 26. -1 2 nöqtəsindən keçməlidir taq deyib söhbət gedir y bərabərdir kx üstə b formasında bir funksiyadan. Əgər bu düz xəttə paraleldirsə k-lar bərabər olmalıdır. O zaman gə bu düz xəttin k-sini tapaq. 3x - y - çıx, 2 = 0. O zaman y nədir? Atdım o tərəfə. Bu yanda 3x - 2 qaldı. Bunun k-sı nədir? 3. Bu xətt bu xəttə paraleldirsə bunun da k-sı 3-dür. Yəni əslində y bərabərdir 3x üstə b funksiyasına söhbət gedir. Və o -1 2 nöqtəsindən keçdiyinə görə, şərtdə deyir ki, -1 2 nöqtəsini keçir. -1 2 nöqtəsi bu funksiyanın qrafikini üzərində olmalı, yəni bu analitik ifadədə bu analitik ifadənin ödəməlidir. X-in yerinə -1, y-nin yerinə 2 yazaq. Y-nin yerinə 2 yazdım. 3 vur -1 -3 üstə b. O zaman b nə oldu? 2 üstə 3 5. Funksiya nə oldu? K-nı tapmışdım 3, b-ni tapdım 5. 3x ^ 5 3x + 5 26-da oldu doğru cavab E bəndidir. Baxaq indi 27 nömrəli suala. Deməli, bu düz xəttlə bu düz xəttin toxunma ə, nöqtəsini tapın. Ümumiyyətlə toxunma nöqtəsi, kəsişmə nöqtəsi, bunlar nə deməkdir? Toxuş toxunur. Eyni yerdə. Məsələn, tox çənan və kartna sistemidir eyni yerdə, eyni x-ı və eyni y-ı alırlar. Yəni bu funksiyalar həmin nöqtədə bir-birinə bərabərlər. Bunları bərabərləşdirmək lazımdır. Yəni belə deyək də, sistemi alıb bunu və bunu həld etmək lazımdır. Eyni x-la və eyni y-la bunu çökür. İndi bunun y-ları rahat versəydi təkcə məsələn, y = 5x^10, 7x - 8 bərabərləşdirib həll edərdin ki, y-ı. Lakin burada y-la bərabər verməyib və oturub burdan da, burdan da y tapmaqdansa Bəlkə bir e, prosesi yerinə yetirə bilərik bu tənliyi həll etmək məsələn. Məsələn belə bir əvəzləmə aparaq. x üstə y - 2 = 0. O zaman x - 2 = y olar. Gəl burdakı e, x - 2-lərin yerinə y-ları qoyaq. Və ya y-ların yerinə x - 2 o da olar. Gəl x - 2-lərin yerinə. Y. Burada x - 2 var. Yerinin y qoydum oldu y-nin kvadratı. üstə yəl, y üstə 4-ün kvadratı. y-nin kvadratı üstə 8y üstə 16 bərabərdir 8. 2 dənə y-nin kvadratı üstə 8y. 16 - 8 - 8 = 0. Hər tərəfi 2-yə böləsəm y-nin kvadratı üstə 4y - çıx, 4 = 0. Bu da aydındır ki, y - 2-nin kvadrat deyil. E, deməli bunun da kökü nədir? E, 16 üstə 32. Deməli 16 üstə 32 - 4 topla çıx 32, e, belə deyək 16 vur 2-dir. Bu da 4 kök altıdakı deməkdir bölünsün 2-yə. Deməli bu cəvrə burada hardasa səf etdik, bəli, səf etdik. Mi. İk x-2-yə mənfi y dedim. kvadrat əslində ik x-2 burada mənfi y olur, amma kvadrat ona etdi. y kvadrati üstə y kvadrati üstə 8y üstə 16 bərabərdir 8. 2y kvadrati üstə 8y, ha, 16-dan 8 çıxanda müsbət 8 edir. Bu toplamadır, işarəhaatdaşır. Burada y üstə 4-ün y üsdə 2-nin kvadratı olur da. Bu y üsdə 2-nin kvadratı deməkdir. Kvadrat nə zaman 0-dır? İçərisindəki 0 olduqda. Deməli y bərabərdir -2-dir. Bu aydındır. İndi yerinə qoyaq x-i tapaq. y -2-dirsə x -2 -mənfi, mənfi -2-yə bərabərdir. Çünki burda mənfi var. x - 2 mənfi, -mənfi -2, yəni müsbət 2 burdan çıxır ki x bərabərdir 2 üsdə 2, yəni 4. x 4, y -2. 4 - 2 27-də oldu, deməli D bənd. Baxaq 28 nömrəli suala. M-in hansı qiymətində nöqtələri bir düz xətt üzərində yerləşir? Demək ki, A, B və C üçü də bir düz xətt üzərində yerləşir. O zaman gə A və C-dən keçən düz xətti tapaq. Sonra göstərək ki, B də onun üstündədir. Yəni 5 3 7 5 nöqtəsindən keçən düz xətt. Deməli 5 3 və 7 5 nöqtəsindən keçən düz xətt. x - 5 7 - 5, yəni x - bunun x-i, y - bunun y-i, 5 - bunun y-i. Deməli x 7 - 5 2, b - 3 2, məxrəzləri at keçsin. x - 5 = y - 3. O zaman x-lər də ya da y burada tək qalsın. y = x - 5 - 3 bura gəldi, müsbət 3 - 5^3 - 2 olur. y = x-sın 2 olur 28-də. m -6 bunun üstündədir. Yəni x-ların yerinə m, y-ların yerinə -6 qoyduqda şərt ödəniləcək. Oldu m-2 = -6. O zaman m nədir? -6+2 = -4. m-in -4 qiymətində 28%də oldu b bərabərdir. 29 nömrəli sualda həmin qayda deyil. 19-a baxaq. Demə 1900 nə deyir? Bu düz xəttin koordinat oxları arasında qalan parçasının orta nöqtəsindən koordinat başlanğıcına qədər məsafəni tap. Gə əvvəl tapaq görək bu koordinat oxlayı ilə harda kəsişir. X-ə 0 verdim, y nə oldu? 5y - 60 = 0, yəni 5y = 60, y = 12. X0, y12. Bura çək bura y-a 0 verdim. Oldu 12x - 60 = 0. Yəni 12x = 60, x = 5. x 0 y 5. İndi bu düz xətti çəkdim. Bizə lazım olan bu xəttin ortasından bura qədər məsafə. Təbii ki, o zaman bu xəttin ortasının koordinatlarını tapmalısan. Buranın koordinatı nədir? 0 12. Buranı qeyd edək. 0 12. Buranın koordinatı 5 0. Ortası necə tapılır? Uyğun koordinatların cəminin yarısı. 10 0.5. 5 yarısı 2.5. 12 0.12 yarısı 6. İndi mənə lazım olan koordinat başlanğıcına qədər bu məsafəni keçdim. Pifaqora, yəni 0 0-dan 2.5 6 arasında məsafə uyğun koordinatların fərqinin kvadratları cəmindən kök alacam. 0-dan 2.5-ə, yəni bu nx-i 0, bu nx-i 2.5. 0-dan 2.5 çıxdım, 2.5. kvadratı 6.25. 0-dan 6 çıxdım, -6. kvadratı 36. Ee, bu da elədi 42.25. 42.25-dən çöknə çıxırdı. Bu ardıcıllıq hansı iki ədədin hasilidir? 6 ilə 7-nin edir 6.5. 29-da 6.5. Doğru cavab B bəndidir. Bu kvadrat kök hesablama məmələsi sonu 5-dən bitən hər hansıdan kvadrat kök hesablaması sadə üsuldur. Məsələn 7 75-in kvadratı 7-ni özünə birdən yuxarıya vurursan 87-nin 56 sona 25 yazırsan. 95-in kvadratı 9-u özünə birdən yuxarı vurursan 90 5-in kvadratı 25. Həmişə sona 25 olur. Əvvəlin də özünə birdən yuxarıya vurursan. Burada da 42 25 nəyin kvadratıdır? Sonra 5 yazdım. 42-yi 6 vur 7-dir. De. Deməli 6 olacaq. 65-in kvadratı 4225-ə bərabərdir əsən sadə bir üsuldur. 29-dan sonra baxaq 30 nömrəli suala. A da müsbətdir, B də müsbətdir. AX üstə BY + 1 = 0. Düz xəttinin koordinat oxları ilə əmələ gətirdiyi üçbucağın sahəsi 2-dir. A vur B-ni soruşur. Deməli, gəl əvvəlcə bunun koordinat oxları ilə kəsişmə nöqtələrini tapaq x-ə 0 verdim, oldu b y bərabərdir, yəni b y = 0, b = -1, y nədir? -1 böl b. Yəni x 0, y -1 böl b və b özü müsbətdir. Deməli -1 böl b mənfidir də. Hə? 1 böl b müsbət idi axı. Hə? Yəni y mənfitsə hə? buralarda bir yerdir. -1 böl. Sonra Bu dəfə y-a 0 verdim. ax + 1 = 0, x = -1/a. a da müsbət idi. Deməli -1/a mənfi mənfidir. Burda hardasa bir yerdədir. -1/a. Söhbət burdan keçsən düz xəttdir. Bu üçbucağın sahəsi 2-dir. Yəni burdan bura məsafə nədir? 1/a. Burdan bura məsafə nədir? 1/b. Söhbət düzbucaqlı üçbucaqdan gedir. Katetləri bir-birinə vurub 2-yə bölməliyəm. = 2. 1/ab = 4. Tərsinə fırlradım. ab = 1/4. Bu da təbii cə 0.25 deməkdir. O da bizdən elə bir e, AB-ni soruşurdu. 31 də e, həmin qayda ilə nəhayət baxırıq e, bu balaca bölməyədirsən 32 nömrəli suala. Dir Düz xətlər paralleldir. Yəni k-lar bərabərdir. Birincisinin k-sı elə k-dır. Gəl ikincisinin k-sını tapaq. Vuraq mötərizəni açıq. Tangens 30 * 5 kök altında 3. 3. Tangens 30 da kök altında 3/3-dür buranda 5 kök altda 3x- tangens 30 vur 2 kök altda 2. Yəni kök altda 3 böl 3-dür, vur 2 kök altda 2. Bunun bizə daxil yoxdur, mənasızdır. E, kök altda 3 kök altda 3-ə vuranda 3 elədi. Bu 3-ü ixtisar getdi, oldu 5x. Yəni 5x çıxılsın bunu da buna vuranda 2 kök altda 6 böl 3. Yəni kx-b, k-sı nədir? 5. Bunun k-sı nədir? k Nə zaman parlayırlar? K-lar bərabər olundu. Deməli K 5 olmalıdır. Bununla da məsələ bitdi. Belə elə kiçik bir məhdudiyyət idi. Ümidvaram ki, nəsə köməyinizə çatıb. Sağ olun, özünüzə yaxşı baxın.